Selamünaleyküm dostlar. Bu bugünkü bizim balık sergüleştirmemizdi. Deməli, tezden saat 8'den haradasa 2'ye kadar. Ha, 2'ye kadar oldu. Görüm ne getirmişim. Kif aldı hamısı. 1 2 3 4 5 6 7 8 9 10 11 dənə tutmuşam. 3-ünü də qaçırmışam. Yəni əməli başlı kif aldı 6 kilo yarım. Dostlar, balıq var, balıq gəlir, sadəcə tutmağa bacarmaq lazımdır. Mən dostlarıma deyirəm, öpürəm hamınızı.